Məhşur bir mahnıda deyildiyi kimi, adın gəzir elləri, kimin yoxsa xəbəri, qoy çay içsin məxməri. Şəninə mahnılar, şeirlər yazılan, böyükdən kiçiyə hamının sevdiyi çay. Bugün sizə çayla bağlı çox maraqlı araşdırmanı təqdim edəcəyik. Videoya başlamazdan öncə kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olmağınız bizim üçün çox önəmlidir. Çay insanın zehnini və yaddaşını gücləndirir. Mütəxəssislər çay içən insanların yaradıcı olduğunu deyir. Elmi tədqiqatlara əsasən çayın tərkibində olan tianin və kafein maddələri insanın sinir sistemini oyaq saxlamaqla bərabər diqqətini də artırır. Tədqiqatçıların iddiasına görə çay onu içdikdən dərhal sonra zehni qabiliyyətə təsir göstərmək gücündədir. Çinin Pekin Universitetinin alimləri çayla bağlı maraqlı araşdırma aparıb. Onlar orta yaşı 23 olan 50 nəfərin iştirakı ilə eksperiment həyata keçiriblər. Həmin şəxslərə qavrama və yaradıcılığa dair test sualları verməzdən əvvəl yarısına çay, digər yarısına isə adi su içiriblər. Testin birinci mərhələsində tələbələrə kubiklərdən cəlb edici və yaradıcı tikili qurmaq tapşırılıb. İkinci mərhələdə isə onlardan fantastik ərişdə restoranına ad qoymaq tələb olunub. Nəticələr isə eksperimentdə iştirak etməyən neytral tələbələr tərəfindən qiymətləndirilib. Orta hesabla testdən əvvəl çay içən tələbələrin yaradıcılıq gücü reyting cədvəli üzrə 6,54 bal, su içənlərin isə 6,3 bal olaraq qeyd olunub. Restorana ad qoymaq tapşırığına görə isə çay içənlər 4,11, su içənlər isə 3,78 bal toplayıb. Beləliklə, nəticə olaraq çayın insan yaradıcılığına müsbət təsir etdiyi üzə çıxıb. Bugünlük bizdən bu qədər. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Bir Bax kanalından növbəti videolarda görüşənə dək. Hələlik.